Dostlar, salamlayıram hər kəsi. Deməli, bir özüm haqqında gözəl xəbəri necə deyim, həm sizə çatdırmaq istəyirəm, həm sizlə görüşmək istəyirəm. Bu gözəl xəbəri və dünən mənə zəng gəldi və məni dəvət etdilər Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə, agentliyinə, belə deyək. Orada prezidentin Cənab Ali Başkomandan sərəncamı əsasən mənə 3 otaqlı evinə məni təmin etdilər. Valla sözüncə sevincimin həddi hududu yoxdur. Xalqımız, dövlətimiz var olsun. Sizlər var olun. Sizlərə təşəkkür edirəm ki, ilk öncə diqqət qayğımız siz, xalqımız, əziz dostlarım, vətənpərvər insanlar bizlərə göstərdiniz. Təşəkkür edirəm sizlərə. Allah şəhidlərimizə rəhmət eləsin. Allah taala ordumuzu qorusun. Sizlərə, bizlərə, hər birimizə sağ salı versin. Allah taala. Amin inşallah.